Biz təkcə öz torpağımızı azad etməliyik. Biz regionun Cənubi Qafqazı bu vəhşi, xislətli qüvvələrdən təmizlədik. Və yenə də deyirəm, indi onlar artıq boynu bükük şəkildə yaşayırlar. Ancaq heç kim garanti verə bilməz ki, yenə də baş qaldırmasınlar. Biz heç vaxt imkan verə bilmərik ki, erməni faşizmi baş qaldırsın bizim bölgədə. Heç vaxt imkan verə bilmərik ki, Ermənistan yenə də Azərbaycan üçün potensial təhdidə çevrilsin. Əgər bunu görsək, yerində də onu məhv edəcək. Bunu hər kəs bilməlidir.